Yuxular insan üçün həyati önəm daşıyır. Günlük fəaliyyətlərin beyinə göstərdiyi mənfi təsirləri sadəcə yuxu vasitəsilə aradan qaldırmaq olur. Belə desək, yuxu insan fəaliyyətinin fasiləsidir. Bəs yuxu necə formalaşır? Hansı mərhələlərdən keçir? Bütün suallara cavab tapmaq üçün videomuzu izləyin. Əminliklə deyə bilərik ki, yuxu haqqında bilmədiyiniz bir çox şey öyrənəcəksiniz. Videoların davamı üçün kanalımıza abunə olmağı, videoları bəyənməyi və şərhlərlə bizə dəstək olmağı unutmayın. REM yuxusu beyin sinir liflərindən siqnallar yayması ilə başlayır. Liflər siqnalları talamusa dağıdır və talamus bu siqnalları birbaşa beyin korteksinə göndərir. REM yuxusu beynin öyrənmə ilə əlaqədar olan hissəsini hərəkətə keçirir. Bu vəziyyət uşaqlıq dövrü boyunca beyin inkişafında böyük rol oynayır. Bu da uşaqların böyüklərə görə daha çox REM yuxusunda qaldıqlarının izahıdır. Öyrənmə bacarığı və REM yuxusu arasındakı əlaqələr mövzusundakı çalışmalar hələ də davam etdirilir. Xoruldama bir çox insan üçün ən önəmli problemlərdən biridir. Xroniki xoruldamadan şikayətçi olan bir çox insan REM yuxu nizamsızlığından əziyyət çəkir. REM yuxusu boyunca insanlar nizamsız nəfəs almaqdan, qan təzyiqinin yüksəlməsindən və qəribə yuxulardan şikayətçi olurlar. Bu isə insanlarda REM yuxu pozuntusunu yaradır. Bu problemi yaşayan insanlar yuxularını xaricə vura bilirlər. Danışmaq, qışqırmaq, yumruq atmaq və ya yataqdan atlamaq kimi bəzi hərəkətlərlə müşahidə olunan bu yuxularda İnsan hələ də yuxu görür və ertəsi gün heç nəyi xatırlamır. Bəzən gördüyümüz yuxular həyatımızda böyük bir dəyişikliyə səbəb ola bilir. Gördüyümüz yuxulardan təsirlənərək bəzi qərarlar ala bilir və ya diqqətimizi çəkməyən şeyləri fərqinə vara bilirik. Bugün qorxu romanlarının şah əsərlərindən saydığımız Frankenstein'in yazarı olan Mary Shelley, yuxusunda gördüyü canavardan təsirlənərək bu romanı yazmışdır. Ölümündən bir neçə gün əvvəl Abraham Lincoln'un da yuxusunda yüzlərlə insanın yas tutduğu bir mərasimi görməyi yuxuların həyatımızdakı yerini göstərir. Ernest Hartmann kabuslar haqqında bir sıra kitab və məqalələr nəşr etdi. Onun dediyinə görə, kabuslarda ümumi mövzular təqib olunmaq və ya qovalanmaqdır. Uşaqlar fantastik xarakterlər və ya heyvanlar tərəfindən qovalandığı halda, böyüklərin əksəriyyəti kişilər tərəfindən qovalanır. Böyüklər uşaqlara nisbətən daha az kabus görürlər. İnsanların təxminən 5-10% ayda bir və ya daha çox yuxular görürlər. Hartmanın açıqlamalarına görə, kabuslar ümumi olaraq günlük yaşantımızda əlaqədardır. Yuxu və panika kimi duyğularımızın ortaya çıxışıdır. Travmatik hadisələr və ya sevdiyimiz birinin itkisi bu cür yuxuları tətikləyir. Qarabasanlar kabuslardan daha fərqlidir və daha az görülürlər. Yuxunun birinci və ikinci saatlarında meydana gəlir. Yatan insan qarabasan gördüyü vaxt yuxudan oyanmaqda çətinlik çəkir və üzərindəki ağırlığın verdiyi hissdən başqa heç nə xatırlamır. Yuxu iflizi dünyada demək olar ki, hər kəsə təsir edən bir vəziyyətdir. Birbaşa olaraq REM yuxusu və yuxular ilə əlaqədardır. Beyin REM yuxusundan oyanmasına baxmayaraq, bədən sərtləşdiyi zaman yuxu iflizi yaranır. Bu şeyi yaşayan insanın ağlı yerindədir, ancaq qısa bir vaxt ərzində hərəkət qabiliyyətini itirir. Yuxu görməyə davam edərlər və bir çox vəziyyətdə həmin hadisəni öz otaqlarında görsəl olaraq yaşayarlar. Bu vəziyyəti yaşayan insanın şuuru tamamilə yerində deyildir. Amma yenə də nələr olub bitdiyini bilirlər. Bəzi vəziyyətlərdə yuxu qorxu hissi ilə də birləşir. Qadın və kişilərin yuxularındakı fərqlilikləri araşdırmaq üçün bir çox araşdırmalar aparıldı. İki tərəfin də yuxularında qadın görmə faizi eyni ikən, kişilərin yuxularındakı xarakterlərin 67% yenə kişilər olur. Kişi yuxularında dominant xarakterlər, şiddət, maşınlar və yollar ikən, qadınlarda isə duyğusal yuxular daha çox müşahidə edilir. İnsanların ortalama 8% cinsəl yuxular görürlər. Ən önəmli fərqlərdən biri də kişilər yuxularında bilinməyən və ya ümumi yerləri görməyə meyillidirlər. Əlbəttə ki, məlumatlar ümumi orta hesabla əsaslandırılır və təbii ki, istisnalar da var.
Heyvanların insana bənzər yuxu təcrübələrinin olub-olmadığından 100% əmin olmaq mümkün deyil. Amma onların da REM yuxu halına girdiklərini bilirik. REM yuxu Avstraliyada görülən Monterey məməlisi xaric bütün məməllərdə meydana gəlir. Ancaq 1966-cı ildə Frederick Schneider tərəfindən irəli sürülən iddiaya görə, məməllərin çoxu REM yuxu halına keçər-keçməz oyanırlar. Bunun səbəbinin də müdafiə mexanizmi olduğu güman edilir. İndiyə qədər aparılan araşdırmalarda elektroensefaloqram texnologiyasından istifadə edərək yuxu zamanı beyin fəaliyyətində böyük dəyişiklik olduğu sübut etdi. Alimlər beyin fəaliyyətində fərqli işlərə əsaslanaraq 5 fərqli yuxu mərhələsinin olduğunu söylədilər. 1-ci, 4-cü və 5-ci mərhələnin REM yuxusu olduğu ifadə edilir. 1900-cü illərdəki elmi araşdırmalar sayəsində beynimiz haqqında bilmədiklərimiz bir az daha artdı. Alimlər REM yuxusu zamanı insan beyninin bəzi hissələrinin oyanıq halda olduğundan daha aktiv olduğunu ortaya çıxardı. Bundan əlavə, duyğu mərkəzi olan limbik sisteminin də sıx fəaliyyət göstərdiyi aşkarlandı.